sevdasız uşaq yoxdur. Və müəllimin, məktəbin, təhsilin əsas vəzifəsi o uşaqda, hər bir uşaqda ona məxsus istedadı tapmaq, üzə çıxartmaq və realizə etməyə kömək eləmək. PISA-nın ən həyəcanlı nəticələri odur ki, təxminən 25% dedi ki, mən məktəbə gedəndə özümü təhlükəsiz hiss eləmirəm. Deməli, onun evdə çıxıb məktəbə gedənə kimi, o özünə hardasa təhlükə görür, hər dördüncü. Hər beşinci dedi ki, mən məktəbdə özümü təhlükəsiz hiss eləmirəm və orada sadalanır. Sinifdə, koridorda, yeməkxanada, tuvaletdə, hər dördüncü. Təxminən hər beşinci ya dördüncü dəqiq yadımda deyilir, dedi ki, mən özümü məktəbdə xoşbaxt hiss eləmirəm. Mən özümü məktəbdə rahat hiss eləmirəm. Və bu çox qorxuludur. Mən sizə deyim ki, mən təhsildə çoxdanam, 98-ci ildən təhsildəyəm. Misal üçün, mən təhsilə gələndə heç vaxt şagirdlərin rifahı haqqında danışmırdı. Bu söhbət yox idi. Hamı danışırdı akademik nailiyyət, oxumaq və s. Amma tədricən bu rifah məsələsi təhsil siyasətinin tərkib hissəsi oldu. Onu UNICEF başladı, sonra OECD davam etdirdi, tədqiqatlar da başladı aparılmağa. Onlar ki, gördülər ki, mən düşünürəm, niyə bu başladı? Onlar ki, öyrədirik, mühit yaradırıq, məktəbi təmir eləyirik, avadanlığı qoyuruq, müəllimi hazırlayırıq. Amma təkmilləşdirmə olmur. Və onlara gəldilər ki, yəqin bir dənə də faktor var, biz ona nəzərə almırıq. Və o faktor rifahdır. Özünü rahat hiss eləyən, özünü xoşbaxt hiss eləyən, özünü təhlükəsiz hiss eləyəmək, özünə inamlı olmaq, özünə güvənmək, müəlliminə güvənmək, onun sinif yoldaşlarına güvənmək, məktəb başa çıxırsınız. Məktəbin rolu bu barədə çox böyükdür. Axı, bizim şagirdlərimiz həyatının çox böyük hissəsini məktəbdə keçirir. Və o məktəbin, o şagirdin inkişafında, hər bir uşağın inkişafında çox böyük rolu var. Və mənə ilə gəlir ki, bilirsiniz, UNESCO-nun çox maraqlı bir təşəbbüsü var. Onlar daimə təhsil inkişafına dair proqnozlar verirlər. Onlar çox məşhur bir təhsil ekspertlərinə tapşırırlar ki, tutalım, siz 10 ildən sonra təhsili necə görürsünüz, tendensiyalar və s. Və çox maraqlı bir əsər var, təhsil 20-50. Yəni, 20-50-yə qədər təhsil necə ola bilər? Və orada dünyanın aparıcı ekspertləri öz vizyonları ilə bölüşüblər. Və əsasən orada, hətta o kitabın başlığında da yazılıb, yeni sosial kontrakt, yəni yeni sosial müqavilə. Yəni, bütün sosial əlaqələr dəyişməlidir. Bunsuz getməyəcək. Və orada deyir ki, təhsil əməkdaşlıq pedagogikası üzərində qurulmalıdır. Həmrəlik pedagogikasında üzərində qurmalıdır. Burada artıq müəllim tək rol oynaya bilməz. O vaxtlar keçdi. Burada əməkdaşlıq olmalıdır. Müəllim arasında, şagird arasında, valideyn arasında, məktəb direktoru, icma və s. Bunsuz olmayacaq təhsil inkişafı və bu qaçılmazdır. Və bu həmrəlik pedagogikası nə deməkdir? Yəni ki, bilirsiniz, müəllim necə həmrəlik qura bilər, həmrəlik pedagogikası? Şagirdin sözünə qulaq asmaq, ən azından nəzərə almaq. Və bunun konkret strategiyaları təklif olunur ki, şagirdlərin iştirakı, məktəbin işində iştirakı, məktəbin qərar verilməsində iştirakı, şagirdlərin istəklərinin nəzərə alınması, tövsiyələrin nəzərə alınması, şagirdlər arasında səs vermələrin aparılması, şagirdlər, yəni bütün mümkün formalar ki, şagird hiss eləsin ki, bu məktəbdə pasiv bilik qəbul edicisi deyil,
O, məktəbin tərkib hissəsində, qərar verməsində rol oynayan bir şəxsdir. Bax, bunlar çox vacibdir. Valideynlər. Valideynlər artıq o kölgədə oturan, lazım olanda çağırılan, lazım olanda çağırılmayan, daimə tənqid olunan. Mən çox vaxt təlimlərdə oluram. Bilirsiniz, bir tərəfdən təlimlərdə oluram təhsil işçiləri ilə. Ən böyük tənqidlərdən biri təhsil işçilərin valideynlərə qarşı. Sonra da gedirəm, misal üçün, cavanlar arasında oluram, kimin məktəb yaşlı uşaqları var. Onlarla da söhbətdə qeyri-formal. Görürəm, nə qədər onlar müəllimlərdən narazı məktəbdə. Yəni, bu çox qorxuludur. Və bu, o deməkdir ki, biz hələ də o ünsiyyət, əməkdaşlıq, həmrəliyi tapa bilməmişik. Və bu, çox vacibdir. Amma biz nə yolla gedirik? Bizim pedagogika rəqabət yönümlüdür. Biz üstünlük veririk rəqabət pedagogikasına. Mən həmişə deyirəm, mən başa düşə bilmirəm. Bu, Azərbaycan təhsilinə bu istedada sevgisi hardan gəlir? Biz istedad sevgisi ilə pedagogikamızı qururuq, təhsilimizi də qururuq. Və siz görün, biz nə qədər buna imkanlar yaradırıq, buna PR eləyirik, buna vəsait qoyuruq. Bax, liseylər yaradırıq, gimnaziya yaradırıq, olimpiyadaya hazırlayırıq, sabah kulplar yaradırıq və s. və s. və s. istedad. Və ona elə bu istedad elə belə gəlmir də, bu elə bir ki, filtrdən keçir də, biz keçirdirik onları. Və biz daimə və daimə öz pedagoji prosesini elə qurmuşuq ki, istedad axtarışında. İstedad axtarışının iki tərəfi var. Biri istedad tapılır və digəri qalanları qeyri-istedadlı elan olunur. O kimə yaxşı təsir eləyər? O kimə yaxşı təsir eləyər ki, mən deyirəm ki, istedadlar bu tərəfə, istedadsızlar o tərəfə. Biz həmrəli pedagogikasını belə yarada bilmərik. Biz əməkdaşlıq pedagogikasını belə yarada bilmərik. Və biz düşünməliyik ki, o moment ki, biz hansısa şagirdə deyirik ki, bəlkə açıq demirik, amma bu müəyyən olunur da bütün yanaşma ilə ki, siz qeyri-istedadlısınız, biz onun rifahını düşünürükmü? Biz onun özünə inamını düşünürükmü? Biz ona özünə güvənliyini düşünürükmü? Biz onun xoşbaxtlığını düşünürükmü? Biz onun məktəbə və bizə, müəllimə münasibətini düşünürükmü? Biz düşünmürük. Və mən elə gəlir ki, ən böyük səbəblərdə o şagird nəliyyətlər, siz istənilən təhsil işçisi ilə danışsınız, qonlarımda da var, tanışlarımda da var, deyirlər, maraqlı deyirlər indikilər oxumaq. Axı, niyə maraqlı olsun? Sən onu öyrətmirsən, sən elə filtr eləyirsən. İstedadlı, istedadsız, istedadlı, istedadsız. Və bu dəyişməlidir. Biz bu rəqabət yönümlü pedagogika ilə uzaq getməyəcəyik. Biz hamıya deməliyik və bu, bilirsiniz də, müasir pedagogika bunu deyir. Deyir, istedadsız uşaq yoxdur. Və müəllimin, məktəbin, təhsilin əsas vəzifəsi o uşaqda, hər bir uşaqda ona məxsus istedadı tapmaq, üzə çıxartmaq və realizə etməyə kömək eləmək. Mən bunu düşünürəm ki, bu çox vacib bir məsələdir. İndi görün, bizim bu rəqabət yönümlü pedagogika nəyə gətirib çıxardı? Gəlin, bir sistemli vəziyyətə baxaq. 100% şagird gəlir. Məktəbə giriş səviyyəsində biz onları, ya da məktəbin erkən yaşında, dövründə, biz başlayırıq onları bölməyə. Filtr sistemi yaradırıq da. Filtr sistemi yaradırıq istedadlar. İstedadlar gedir, istedadlılar gedir istedadlar üçün yaradılan qurumlara. Lisey, gimnaziya, o olimpiyadaya hazırlıq mərkəzi, sabah qrupları və s. və s. Məktəbə gəlir 100% məktəb səviyyəsinə. Deməli, 1%-ini biz göndəririk o istedadlar. Təxminən deyə bilərik ki, 10% təxminən də indi orta cəmiyyətdə, orta baxsaq, 10% gedir istedadları. Sonra bizdə var əlilliyi olanlar, xüsusi qayğıya ehtiyacı olanlar, sağlamlıq imkanları olanlar. Onlar da təxminən 5-10%.
Onları da göndəririk xüsusi məktəblərə, internetlərə və ya təhsilsiz qoyuruq. 20% getdi mi 100-dən? Qaldı 80. O 80%-nin də bizdə haradasa o çətin davranışlıları var, onun faizini bilmirəm, onlar da haradasa yönləndirir və qalır adi uşaqlar. Biz adi uşağı istedadsız uşaqla eyniləşdirmişik və onlar gedir adi məktəblərə. Və sonra onlar adi məktəblərə gələndən sonra məktəbin çıxışında, 9-cu sinif sonunda, biz hətta o 80% qalan yerdə, 80-70%-dan belə çıxır ki, biz yalnız haradasa maksimum 40%-ını öyrədə bilirik. Onlar ki, bizdə o nailiyyətlər də var da, 2-3 yüksək faiz, 2-3 qiyməti alan yüksək faiz. Və bu orta hesabla nəyə gətirib çıxardıq ki, biz ən yaxşı halda biz bizim 100% şagirdlərin, şagird populyasiyasının 40%-ını öyrədə bilirik. Ən optimistik. Düzdür, bu dəqiqləşdirilməlidir. Bu nə deməkdir? Ola bilər ki, 100% insan populyasiyasının oxumağı yalnız 40%-i kapasitesi olsun. Yox. Deməli, səhv bizdədir. Bizim öyrətməyimizdə, bizim öyrətməyi təşkilimizdə, bizi öyrətməyin bacarığında və mən elə gəlir ki, buna yenidən baxılmalıdır. Çox ciddi. İndi biz həmişə deyirik, akademik nailiyyət, akademik. Biz hamımız istəyirik, bizim uşağımız oxusun. İndi gedib valideynlər arasında sorğu aparsaq, sən öz uşağını necə görmək istəyirsən? Hamı deyəcək, indi çox vaxt deyəcək, əlaçı, uğurlu və s. Amma siz heç vaxt valideyn tapmazsınız ki, o desin ki, mən istəyirəm ki, mənim uşağım xoşbaxt olmasın, özünə güvənməsin, özünə inanmasın, inamsız olsun, başa düşürsünüz də. Onları bu çox vacib məsələdir. Amma indi gəlin düşünək, biz öz təhsilimizlə bizim uşaqları xoşbaxt eləyə bilirik. Biz öz təhsilimizlə uşaqda özünə inamı yaradırıq mı? Onu gücləndiririk mi? Biz hətta qiymətləndirməni də dəyişməliyik. Biz qiymətləndirməni az stresli eləməliyik. Biz qiymətləndirməni elə eləyik ki, şagird də özünü qiymətləndirsin, həm yaşıdların da qiymətləndirsin, o qiymətdən qormasın, o stresə düşməsin, o formativ qiymətləndirmə məsələsi. Yəni, bütün pedagogika işləməlidir ona ki, uşaq təhsildə sınmasın, xoşbaxt olsun, ən azından bədbaxt olmasın, özünə inansın, gündənsin və həyata hazır şəxsiyyət kimi çıxsın, heç nədən qorxmayan. Bu çox vacibdir. Thank you.